Bugündən təhsil nazirliyi sisteminə daxil olan dövlət ümumi təhsil müəssisələrində müddətsiz müqavilə ilə işləyən müəllimlərin iş yerinin dəyişdirilməsi müsabiqəsinə start verilib. Müsabiqənin elektron sənəd qəbulu mayın 16-sına dək davam edəcək. Müsabiqədə iştirak etmək istəyən müəllimlər 3w.mig.edu az yer dəyişmə linkinə daxil olaraq müraciət edə bilərlər. Eyni zamanda namizədlər müəllimlərin işə qəbulu üzrə müsabiqədə və ya diaqnostik qiymətləndirilmədə 2 və ya daha çox sayda iştirak edə bilərsə, onların üstünlük verdikləri balla müsabiqəyə qatılmaq hüququ var.